Verin 6 nəfər, problem də onun. Sabirabadda traktorun qoşqusunun su kollektorun aşması nəticəsində 6 nəfər ölüb. Hadisə rayonun Şəhriyar kəndində baş verib. Yol nəqliyyat hadisəsində ölən şəxslər qohumdular və onlar öz pay torpaqlarında əkin işləri həyata keçirmək üçün gedirmişlər. Lakin sürücünün də gözləmədiyi bir vaxtda qoşqunun traktora bağlanan hissəsindəki dəmirin yerindən çıxması qəzaya səbəb olub. Traktorda olan 7 nəfərdən 6-sı qoşqunun ərazidə yerləşən su kanalına düşməsi nəticəsində boğularaq dünyasına dəyişib. Sabirabad rayon icra hakimiyyətinin başçısının birinci müavini Həsən Həsənov Real TV açıqlamasında belə deyib. Dairə üzvlərin götürür, deməkdir, gedin təsərrüfat işlərinə, pay torpaqlarına, əkinləriz. Yolda traktor qoşqusu açılıb, çevrilib, bir nəfər deməkdir, salama çıxıb, qalan ailə üzvləri, traktor üçün anası deyil, bibisi deyil, bibisinin iki qızı deyil. Bunlar hamısı 6 nəfər rəhmətə gedir, kollektor açıb, qalıblar lafiyyətin altında suda boğulublar. Hansı əkin sahəsinə gedirmişlər? Özlərin pay torpaqlarının. Yəni, nə əkilmişlər? Arpası da var, buğdası da var, ondan sonra yoncası da var, qarpızı da var, yemişi də var, qarı da var. Özlərin pay torpaqlarına gedirlər. Sadəcə, traktoru istiqamətdə öz anasını götürüb, əmsinin də yoldaşı, ondan sonra birisi də birisinin qızını minib gedirlər. Yolda da bu hadisə olur. Məlumat üçün bildirək ki, Şəhriyar kənd sakini Xalid İmanov idarə etdiyi traktorla qohumları pay torpağına aparan zaman traktor idarə etmədən çıxaraq su kanalına düşüb. Nəticədə qoşquda yerləşən 7 qadın sərnişindən 6-sı ölüb. Ölənlər 39 yaşlı Bağırova Elnarə İbrahim Əjdər qızı və onun əkiz qızları, 18 yaşlı Bağırova Fatimə Teymur qızı, Bağırova Zəhra Teymur qızı və onların qohumları, 52 yaşlı İmanova Məlahət Mehbala qızı, 29 yaşlı Qasımova Xəyalə Əbülhəsən qızı və 26 yaşlı Qasımova Günay Tofiq qızıdır. Faktla bağlı araşdırmalara başlanılıb.